Kocalı soykırımının 31. yıl dönümünü anmak için buradayız. 131 yıl önce Azerbaycanlılardan ibaret bir kasaba yalnız Azerbaycanlı olduğu için dehşetli cinayetlere maruz kaldı. Öldürüldü, işkencelere maruz koyuldu, meşelerde dondu. Onların bir günahı vardı ki, onlar bizim milletimize mensup idiler. Aradan 31 yıl keçib, Xocalı soyqırımını törətmiş o canilərin az bir qismi 2. Qarabağ savaşında cəzasını alıb. Amma böyük əksəriyyəti təəssüf ki, hələ də cəzalarını almadılar. Ona görə də ilk növbədə hər il bu günü ananda biz onun da fərqində olmalıyıq ki, hələ də Xocalı soyqırımını törətmiş o canilərin böyük əksəriyyəti cəzasız qalıb. Onların cəzalarını labüd etmək bizim millət olaraq şərəf məsələmizdir. Və müharibə cinayətlərində, insanlıq əleyhinə olan cinayətlərdə müddət axımı yoxdur. Çox təəssüf ki, Xocalı sakinlərinin qanının töküldüyü o müqəddəs torpaqlar da hələ də işğal altındadır. Bu gün də Azərbaycanlılar ora gedə bilmir. Və çox simvolikdir, rəmzi məna daşıyır ki, Qarabağdakı Rusiya ordusunun qərargahı da Xocalıda yerləşdirilir. Sanki bununla bir daha bizim yadımıza salırlar ki, o zaman o qətliyamı törədən də ilk növbədə 366-cı Sovet alayının zabitləri, hərbçiləri idi. O ənənə bu gün də davam eləyir və çox təəssüf ki, baxmayaraq ki, Qarabağda 3000 kvadrat kilometrdən artıq ərazi hələ də işğal altındadır. Rusiyanın silahlı qüvvələri məhz qərargah kimi Xocalını seçiblər və bununla da Xocalının Azərbaycana qaytarılmasına, öz sakinlərinə qaytarılmasına yol verməyəcəklərinin sanki bizə mesajını verirlər. Bəli, biz bugün Xocalını anan zaman o qətliamın törədilməsində iştirak eləyən 366-cı alayı, o caniləri xüsusi xatırlamalıyıq. Və bilməliyik ki, çox təəssüf ki, həmin o 366-cı alayın varisləri bu gün də Qarabağ torpaqlarındadırlar. Ona görə də biz xalq olaraq aldadılsaq da, əslində təəssüf ki, Qarabağ münaqişəsi başa çatmayır. Hələ də Qarabağ torpaqlarının əhəmiyyətli bir hissəsi düşmən tapdağı altındadır. Hələ də biz Xocalını anmaq üçün Xocalıya gedə bilmirik. Xocalılar öz vətənlərinə dönə bilmir. Xankəndilər, Qarabağın digər azərbaycanlıları öz vətənlərinə dönə bilmirlər. Amma biz ümidvarıq, necə ki, 2-ci Qarabağ savaşında yarımçıq qalmış işlərin bir çoxunu gördük. İnanırıq ki, bir gün mütləq biz o torpaqlara qayıdacağıq. Xocalı canilərinin ədalət mühakiməsi qarşısında cavab vermələrini təmin edəcəyik. Xocalıya ədaləti gətirəcəyik. Amma Xocalıya ədalət o zaman gələcək ki, Azərbaycana ədalət gələcək. Azərbaycana ədalət gəlmədən, Azərbaycanda xalq hakimiyyəti olmadan təəssüf ki, belə görünür ki, Xocalıya da ədalət gəlməyəcək. Allah şəhidlərimizə rəhmət eləsin. Dayanın.
Xocalı azad olunmağa haqq edən birinci yaşayış məntəqəsidir. Çünki orada əsrin faciəsi var. Xocalıda baş verənlər vaxtı ilə məsələn yer üzündən silinmiş yaşayış məntəqələri vardı İkinci Dünya Müharibəsi illərində, sonraki illərdə. Və bir yaşayış məntəqəsi tamamilə məhv edildi, insanlar qırıldı, əsir götürüldü. Ona görə də bu azadlıq prosesində birinci azad olunmağa haqq edən Xocalı yaşayış məntəqəsidir. Bu doğrudan da əsrin cinayətidir. Və bu cinayəti edənlər heç onu gizlətmirlər. Bir müddət Ermənistan rəhbərlərindədirlər və öz cinayətləri ilə haqq edirlər. Bunu Ermənistan cəmiyyətinə bir nümunə kimi göstəriblər. Əlbəttə, bu günləri Xocalıda Rus hərbi kontingentinin törədilməsi çox Rus hərbi kontingentinin yerləşdirilməsi acınacaqlı bir hadisədir və bu Xocalının məhv edilməsində bilavasitə iştirak edən 366-cı alayın varislərinin bu günləri Xocalıda hərbi qazarla yaranması, Rus silahının orada bu Şuşanı azad eləyən qurbu Xocalı da azad eləyəcək. Bilirsiniz, açığı mən təəccüblənmişdim ki, 2014-cü ildən başlayaraq bu ilki ziyarətə qədər birinci dəfə idi ki, biz hər hansı bir təxribat görmürdük. Mən təəccüblənmişdim buna, çünki ilbə-il hansısa bir təxribat törədilir. Amma bu il güya öz aləmlərində bu şəkildə planlaşdırırlar təxribatı. Heç kim reaksiya verməsin, hərə öz səviyyəsini nümayiş elətdirir, heç bir reaksiya verməyin. Deməli, bu siyasi cılızlıqdır ki, Xocalı kimi bir bizim aramızda, bizim hamımız üçün acı olan bir gündə belə siyasi məqsədlər üçün istifadə olunur. Cılız siyasi məqsədlər üçün istifadə olunur. Bu millətin hətta acısını da bir yerdə yaşamasına imkan verilmir. Hətta ən acı, fəlakət, faciə günlərində də xırda siyasi intriqalarından əl çəkə bilmirlər. Azərbaycan xalqı bu səviyyəsizliyi görməlidir. Azərbaycan xalqı onu hansı təfəkkürlə idarə olunduğunu görməlidir və bilməlidir ki, siyasətə təsadüfən qoşulmuş bu insanlar əslində öz kürsi maraqlarından başqa heç bir ümummilli maraq haqqını düşünmürlər. Bu insanların təkcə maraqı odur, ona görə də millətin nə acısına hörmət qoyurlar, nə qələbəsinə hörmət qoyurlar, faciə günlərində də bunu eləyirlər, uğur günlərində də bunu eləyirlər, öz aləmlərində hansı bir başarıya görə bu şəkildə imza atmış olurlar. Azərbaycan cəmiyyəti bu cılızlığı görüb öz qiymətini mütləq verəcəkdir. Bir an mən əlavə edeyim, bir an əlavə edeyim. Orta məktəbdə okuyanda, orta məktəbdə okuyanda kitab var, orada vərəm çöplərinin sxemi verilir. Bir daha xatırlıyorum ki, orta məktəbdə yox, belə ölkə üçün vərəm çöplərinin şeydir. Bir əlavəm var, bir əlavəm var. Bəli, buyurun. Müxalifətin bütün aksiyalarına kölgə salmaq üçün, ləkə salmaq üçün gəh bizim tədbirlərdə İŞİD-in bayrağını gətirdilər, gəh LGBT-nin, gəh də ondan murdar yapın bayrağını gətirdilər, gəh ki, bizə kölgə salmaq istəyirlər, ləkə yapmaq istəyirlər. Yəni, bir dənə əlavə mən eləyim ki, əslində, bax, bu gün o təşkil olunan bu təxribat aksiyası ki var, o sübut edir ki, hakimiyyətin özündə belə, reaksiya verməyin, hakimiyyətin özündə belə Yeni Azərbaycan Partiyasının bayrağına ləkə kimi baxırlar ki, gəlib bizim bugünkü müqəddəs yürüşümüzü o bayrağdan ləkələmək istəyirlər. Əslində, bu etirafdır, ən böyük etirafdır, indiyə qədər belə etiraf eləməmişdir. Hətta Sirius Təbrizlə bu qiyməti verməmişdir. Məhz bugün yaxın özü bu qiyməti verdi ki, bəli, Xalq Cəbhəsinin, Milli Şuranın bugünkü yürüşünə çamur atmaq üçün Yeni Azərbaycan Partiyasının bayrağından istifadə olunur. Buyurun, bu etirafı da çəkin, bu cəmiyyətdə görsün ki, bunlar özləri özlərinə Yandılar, yandı. Onları da söyle buydu. Eləməyin də, siz də polis əməkdaşısınız. Təxribat yerlə siz də durub baxırsınız. Etməyin də, göndərin, qoy getsinlər.
Yap hele bundan ibarətdir. Nədən ibarətdir? Yap bundan ibarətdir. Nədən ibarətdir? Bu yüzün gündə qardaş. Yüzün gündə. Yüzün gündə və tutun gündə. Tutun gündə biz sizdən qabalıq. Neye göre ister istemez adamda sual yaranır ki neye göre biz bak, acı yaşayır. Siz gördünüz ki biz yürüyüşe gelende nece gelirdik. O başka bir dert ki biz o darıştık koridorlarda seçilerde gelirdi. Yollar bağlanmıştı. Ama biz hamımız acı içindeyiz. Biz bugün ne danışırdık? Hiç siyasetle danışmırdık. Danışırdık ki bizim soydaşlarımızı ancak Azerbaycanlı olduğuna göre onları soyqırma məruz qoyublar. Yani bu öyle bir faciədir ki, daha bu da Azerbaycanlıları birləşdirməyəcəksə, deməli ki bu adamlar özünü Azerbaycanlı saymırlar. Necə bu faciəni tamaşaya çevirmək olar? Necə bu faciənin üzərindən belə bir siyasi tamaşa qurmaq olar? Bu hansı mənəviyyat? Mən açıq etiraf edirəm ki, başa düşməyə çətinlik çəkir. Yəni, bunların arasında geniş bir dünya görüşü olan, baş verənlər adekvat qiymətlərindirən adam qalmayıb mı? Başa düşmək çətindir mi ki, bu yolla ancaq Azərbaycan xalqının ikrarını qazanmaq olar? Millət Xocalı soyqırımını anır, faciəni bu gündə yaşayır, o canilərin mühakimə olunması üçün tədbirlər görülməsini tələb edir və bunlar atıblar ortalığa 10-15 nəfər adamı öz bayraqları ilə güya ki bu şəkildə bu prosesi ləkələyirlər. Özləri bilsinlər. Əgər öz bayraqlarına ləkə kimi baxırlarsa bu artıq onların seçimidir. Bizim seçimimiz deyil. Ona görə də hesab edirəm ki bu cılızlıqdır. Bu siyasi rəqabətə hazır olmamaqdır və bu müxalifətdən qorxunun etirafıdır. Müxalifətin avtoritetindən, elektoratından qorxurlar. Ona görə azad seçki yoxdur. Ona görə sərbəst toplaşma azadlığı yoxdur. Bir ziyarətlərə gələ bilirik, o ziyarətlərdə də hər cür oyundan çıxırlar və bu şəkildə siyasətə təsadüfi element kimi daxil olduqlarını nümayiş etdirirlər.